نبينا محمد وعلى آله وصحبه أجمعين. اللهم علمنا ما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. إيش من ذهب لسلام غيره. السلام عليكم ورحمة الله وبركاته. Sonra Allah subhanahu wa ta'ala sonsuz qədər həmd olsun. Allah həmd olsun ki, Allah təala bizləri onu zikr etməyə müvəffəq edir. Çünki bu, həqiqətən Allah tərəfindən bir nemətdir. Nə qədər insanlar var ki, ətrafınızda görürsünüz ki, Allah subhanahu wa ta'ala zikr etməkdən, onu yada salmaqdan, onun dilini öyrənməkdən məhrumdurlar. Lakin Allah təala bizləri buna müvəffəq edir, buna görə Allah həmd sənalar olsun. Və daha sonra, qardaşlar, sizə tövsiyəm odur ki, bütün ibadətlərdə, sözü ki, o tövsiyə birinci özümə sonra əsaiddir, ixlaslı olmaq lazımdır. Çünki ixlas mühümdür. Çünki Allah subhanahu wa ta'ala ancaq ona ixlaslı olan əməlləri qəbul edir. Və kim öz ibadətlərində Allahla ixlaslı olmazsa, Allahla səmimi olmazsa, Allah onun əməlini qəbul etməz. Və eləcə də Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnətinə muvafiq olmaq lazımdır bütün ibadətlərdə. Kim olursan ol. Hansı ibadət edirsən, əgər Peyğəmbər sallallahu aleyhi və səlləm sünnətlə müvafiq olmamışsansa, Allah təala bu əmələ səndən qəbul etməyəcək. Deməli, birinci ixlasdır, ikinci mütabəətur rəsul, yəni Peyğəmbər sallallahu aleyhi və səlləmə tabi olmaq. Bu da la ilahe illallah Muhammedun Rasulullah kəlməsini təhqiq edir. Əgər sən bu kəlməni haqqı ilə təhqiq eləsən, haqqı ilə həyata keçirsən, o da nədən ibarətdir? Birinci səsi la ilahe illallahdır, yəni ixlaslı olmalısan, bütün ibadətlər sırf Allah olmalıdır. O dini sırf Allaha xas edərək Allah ibadət etməlisən. İkinci hissəsi də bu kəlmənin Muhammedun Rasulullah kəlməsi. Bu da nə deməkdir? Bu da Peyğəmbər sallallahu aleyhi və sələmə tabi olmaqdır. Allahın Rəsulü sallallahu aleyhi və sələm sənə nəyə əmr edibsə, onu etməlisən, nədən çəkindiribsə, ondan çəkinməlisən. Və Peyğəmbər sallallahu aleyhi və sələm elədiyi kimi eləməlisən. Bu, la ilahe illallah Muhammedun Rasulullah kəlməsinin bu cür həyata keçirmək olar. Ona görə Allah təala deyir ki, innəmə yətəqəbbəllahu minəl-muttəqin, Allah təala ancaq müttəqi qullardan qəbul eləyər. Və alimlər deyirlər ki, insan hardan bilsin ki, o əməlində müttəqidir, yəni əməlində təqvalıdır. Əgər bu əməldə sırf Allah subhanahu təalanı təkləşdiribsə, ixlas şəkildə ancaq Allaha ibadət edibsə, beləcə də bu əməldə Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsinə müvafiq olubsa, deməli etdiyi əməldə təqvalıdır. Etdiyi əməldə müttəqilərdən sayılır. Əgər necə ki, bəzi abidlər var, görürsən ki, abid insandır, lakin şəkk eləmir ixlasında, deyir ki, inşallah ixlaslı şəkildə Allah subhanahu wa ta'ala ibadət edir. Lakin görürsən ki, ya öz havasına uyub ibadətində, ya hansısa bir rəyə uyub, ya da ki, bidətlərə uyub, Peyğəmbər sallallahu aleyhi ve sellem sünnətinə uzaqdır, Allaha buzu ibadət edir. Və belə şəkildə olanda Allah təala isə ondan ibadəti qəbul eləməyəcək. Nə qədər ixlaslı olursa olsun, əgər Peyğəmbər sallallahu aleyhi ve sellem müvafiq olmayıbsa, əməl ondan qəbul deyil. Eləcə də əksi. Əgər Peyğəmbər sallallahu aleyhi ve sellem sünnətinə müvafiq şəkildə ibadət edir, lakin ibadəti hər hansı bir ibadət, istəyir namaz olsun, istəyir oruc olsun, istəyir zəkat olsun, əgər bunu ixlas şəkildə eləmirsə, riyakarlıq üçün və ya başqa adlara görə edirsə, nə qədər müvafiq olsa da sünnətdə, Allah təala o əməli ondan qəbul eləməyəcək. Çünki iki şərtdən biri yoxdur. Ona görə də hər bir ibadətlərimizə gərək ixlası və Peyğəmbər sallallahu aleyhi və səlləm sünnətini unutmayaq, hər ikisini həyata keçirək. Yəni, bu hamıya aiddir. Hətta belə əməllər sahabələrdən də əgər uyğun olmayacaqdırsa, Allah təala isə qəbul etməzdir. Misal üçün, sözü ki, onlar insanlar arasında ən abid insanlardır və Peyğəmbər sallallahu aleyhi və səlləm sünnətini ən çox və ən doğru şəkildə həyata keçirən insanlardır. Lakin eləsi olub ki, sünnətə müvafiq olamayanda Peyğəmbər sallallahu aleyhi və səlləm onu əmələ qəbul eləməyib. Misal üçün bilirsiniz, Bəra ibn Azibin hədisində, necə ki onun dayısı qurban bayramında öz qurbanını hamıdan qaba kəsir. Bilirsiniz ki, qurban nə kəsir namazdan sonra, bayram namazdan sonra. Lakin bu fikirləşir ki, mən xeyirli insanları qabaqlayım. Çünki deyir ki, Allah Teala bizə buyurur ki, xeyirli işlərə çalışın, yarışın bir-birinizdən. Fikirləşir ki, mən hamıdan qabaq qurbanımı kəsim, paylayım və yaxud da ki, bunu yeyək və hamıdan öndə olun bu xeyirli əməldə. Və bunu Peyğəmbər sallallahu aleyhi və səlləm işləndə deyək ki, şəhətüqə şəhətülə, sənin kəhsin ət adi bir ətdir. Adi bir ətdir. Baxmayar ki, sahabədir. Şək yoxdur ki, biz onun ixlasında şübh eləmirik.
və Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnətinə müvafiq olmasında, o cür şiddətli yəni, olmasında, nəsə var, biz şək eləməliyik, sahabələr hamısı, Allahın, yəni inşallah hamısı ixlaslı və Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnətini doğru şəkildə tətbiq edənlərdir. Lakin Peyğəmbər sallallahu aleyhi və səlləm onun qurbanını qəbul eləmir. Çünki bayram namazından qala kəsir. Bu da onu göstərir ki, nə qədər ixlaslı olsan da və xeyir bir işdə hamını qabaqlamaq istəsən də, əgər Peyğəmbər sallallahu aleyhi və səlləm sünnətinə müvafiq olmamsansa, səndən Allah təala bunu qəbul eləməyəcək. Peyğəmbər sallallahu aleyhi və səlləm sahabədən qəbul eləmədi. Və sahabədən deyir ki, yəni mənim başqa yəni qurbanım yoxdur, bir dənə keçim var. Ya onda hər, yəni birisi keçidə bir ildə qurban kəsmək. Ya da bir ildən aşağı idi yaşı. Dedi ki, sən kəs, bundan sonra səndən gerisinə icazə verilməyəcək. Əvvəlkini qəbul eləmədi. Dedi, yenisini kəsməlisən. Bu da onu göstərir ki, kim olursan ol. Nə qədər ixlaslı bir şəkildə Allah ibadət etsən də, Allah zikr etsən də, əgər sənin bu ibadətin sünnəyə müvafiq deyilsə, səndən qəbul olunmayacaq. Eləcə də əksi, nə qədər istəyirsən sünnətə müvafiq ol. Namazları, bütün ərkanlarını yerinə yetir, vacibatdan yerinə yetir, sünnətini yerinə yetir. Lakin cəmatı göstərmək üçün bu cür şəkildə namaz qılsan riyakarlıqla, ixlas olmasa, Allah təala səndən bunu qəbul eləməyəcək. Və daha sonra qardaşlar, danışmaq istədiyim mövzu, bu bir giriş idi, dedim bir müqəddimə eləyək. Danışmaq istədiyim mövzu ümumiyyətlə əməllər, yəni elə əməllər var ki, yəni sözsüz ki, hər birimiz günahkarı və bizdə əməllərimizdə xələl var. Lakin elə əməllər var ki, bu günahları yub aparır. Elə əməllər var ki, bu günahları yub aparır. İnşallah bugün ondan danışmasın. Yəni o hansı əməllərdir ki, onu etdiyin zaman sənin etdiyin xətalar, günahları görə onun üçün kəffarə olur. O hansı əməllərdir? Və o əməllərin ən birincisi, qardaşlar, tövbə eləməkdir. Və hər birincisi kim ki, Allaha səmimi şəkildə tövbə edərsə, Allah da onun etdiyi günahları bağışlayır. Allah da Allah Quran-ı Kerimdə buyurur ki, قُلْ يَا عِبَادِيَ الَّذِينَ أَسْرَفُوا عَلَىٰ أَنْفُسِهِمْ لَا تَقْنَتُوا مِنْ رَحْمَةِ اللَّهِ اِنَّ اللَّهَ يَغْفِرُ الظُّنُوبَ جَمِيعًا اِنَّهُ هُوَ الْغَفُرُ الرَّحِيمُ De, ey öz nəfslərinə zülm etmiş kullarım, Allah'ın rəhmətini ümidinizi üzməyin. Allah təala bütün günahları bağışlayır. O Ğafurdur, Rəhimdir. Deməli, əgər bir insan etdiyi günahlardan Allah'a tövbə edərsə, Allah Subhanahu ve Teala onun günahını bağışlayar. Eləcə də günahlardan xilas olmağın yollarından biri, yəni Şeyx İslam İbn Teymiyyə burada 10 dənəsini gətirir. Deyir, 10 dənə şey var ki, 10 səbəb var ki, bununla günahlar yuyulur. Onlardan birini tövbəni zikr edir. Və deyir ki, tövbə günahları yuyub aparır. İnsan hər hansı bir günah eləsə, dəxli yoxdur, istilab şirk olsun. Hətta bidət olsun. Əgər Allah Subhanahu ve Teala səmimi şəkildə tövbə edərsə, şirkindən, bidətindən, Allah təala onun tövbəsini qəbul edəcək. İkinci, yəni bu günahlardan qurtulmanın yolu elə və ya hansı bir əməldir ki, bunu silib aparır. Onlardan da biri qardaşlar istiğfar diləməkdir. Allahdan bağışlanma diləməkdir. İbn Qayyim rahimehullah buyurur ki, günahlar, fəsad bir insanda qəm, kədər, qüssə, hüzün yaradan şeylərdir. İnsan doğrudan günaha meyl eləyəndə, biraz günahkar olanda və ya fitnə, fəsad bu şeylər onda baş verəndə görürsən qəlbində darlıq yaranır. Qəm, qüssə içində olur. O həmişə bax hüzün içindədir. Deyir, bunun ancaq iki dəvası var ki, o da nədir? Deyir, istiğfardan tövbədir. Kim ki Allaha tövbə edərsə, etdi günahlardan, istiğfar diləyərsə, ondan o qəm, qüssə, kədər qalxar. Yəni bunu insanlar özlərində hiss edir. İnsan biraz yoluna zanda bir günaha meyl eləyəndə hiss edir ki, onda biraz hüzün var, kədər var. Özünə rahatlıq tapa bilmir. Bu hamısı günahların səbəblərindəndir. Bunun üçün tövbə etmək lazım və istiğfar dilənmək lazımdır. Həmçinin dedi ki, istiğfardır və daha sonra səbəblərdən Əl-Həsənətül Məhiyyə, yəni salih əməllər. Elə əməllər var ki, insan onu eləyəndə hər hansı bir günah üçün kəffarədir. O əməllər çoxdur, orada bəzilərini zikr edəcəm inşallah. Deməli, onlardan birində Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, 5 vaxt namaz, cümədən cüməyə, Ramazandan Ramazana olan günahlar üçün kəffarədir. Kim ki, 5 namazı qılarsa, namazdan namaz arası. Və eləcə də cümədən digər cüməyə qədər olan namazlar, eləcə də Ramazandan Ramazana olan, yəni bu deyir, günahlar üçün kəffarədir sözü kiçik günahlara, böyük günahlardan çəkinərsə. Və alimlər burada ixtilaf edir, düzdür, deyirlər ki,
Əgər böyük günahdan çəkinməzsə, bunun üçün kəffarə yoxdurmu kiçik günahlarına? Bəzi amirə izah edir ki, burada söhbət ondan gedir ki, əgər böyük günahlar eləyərsə, orada böyük günahlar tövbə lazımdır. Lakin kiçik günahlar namazlarla, iki cümə arası, Ramazandan Ramazana, başqa hədislərə gəlir ki, ümrədən ümrəyə, həcdən həccə kiçik günahlar üçün kəffarədir. Lakin böyük günahlara gəldikdə isə, düz burada da alimə ixtilaf ediblər, lakin deyirlər ki, böyük günahlar üçün tövbə lazımdır. Əgər tövbə olmazsa, bu şeylər arasında olan onun günahları üçün, o günah üçün kəffara deyil, ancaq kiçik günahlara aiddir. Həmçinin bu salih əməllərdə hansısa bu günahları, günahlar üçün kəffara onu yuyub aparır, onlarla bir dəstəmaz almaqdır. Və bəzən bir şey deyim ki, biz çox var bəzi əməlləri edirik, lakin fərqinə varmı? Yəni bu əməllə edəndə mənim üçün nə olur? Gündəlik hamımız ən azı 5 dəfə dəstəmaz alır. Amma dəstəmazın öz fəziləti var. Çünki Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, kim ki deyir, namaza, yəni namaz üçün dəstəmaz alarsa, öz dəstəmazını gözəl şəkildə alarsa, xuşu ilə və rükularını yerinə yetirərsə hamısını, bu onun günahları üçün kəffarədir. Başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, kim öz dəstəmazını gözəl şəkildə alarsa, yəni üzünü yuyarsa, burnunu, ağzını yuyarsa, ondan o üzündən, burnundan, ağzından günahlar tökülər. Əgər əllərini yuyarsa, dirsəklərindən, barmaqlarına qədər olan günahlar tökülər. Başına məhz çəkərsə, saçından günahlar tökülər. Ayaqlarını yuyarsa, ayaqlarına günahlar tökülər. Bu adi dəstəmazdır. Görəndə başqa əməllər var ki, onları eləsə gününə qədər günahlar üçün kəffarədir. Lakin bəzi insanlar çox təəssüf olur, hətta bu namazdan da qafildir. Dəstəmazdan da qafildir. Bu cür günahları kəffarə olan şeylərdən uzaqdırlar. Adi baxın, dəstəmazdan qədər günahlar üçün kəffarədir. İnsan adi dəstəmaz alır, kamil şəkildə dəstəmaz alır və bunun günahları üçün kəffarədir. Həmçinin başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, əgər sizin həyətinizdə, evinizin qabağında bir çay olarsa və siz orada 5 dəfə o çayda yunsanız, sizdə günah qalar, yəni daha sizin bədəninizdə bir çirk qalar, sahabələr ki, xeyr, çirk qalmaz. Deyir, eləcə də 5 vaxt namaz. Kim 5 vaxt namazı qılarsa, onun günahları yuyulub gedir. Və görürsün, bu ibadətlər də günahlar üçün kəffarədir. Eləcə də Peyğəmbər sallallahu aleyhi ve sellem başqa bir hədisdə deyir ki, əgər imam amin deyərsə, siz də amin deyin. Əgər deyir, sizin amin deməyiniz, mələklərin amin deməyi ilə üstə gələrsə, çünki mələklər də səmada amin deyirlər namaz qıldığı zaman, əgər sizin amin deməyiniz, mələklərin amin deməyi ilə üstə gələrsə deyir, kiminki üstə gəlsə, onun keçmiş günahı üçün kəffarədir. Bu da namazın fəziləti. Eləcə də başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, kimdir gözəl şəkildə dəstəmaz alarsın. Daha sonra cümə namazdan gələrsə və sakit durarsa və imama qulaq asarsa, xütbəyə qulaq asarsa deyir, bu onun növbəti cüməyə qədər 3 gün artıq olan günahlar üçün kəffarədir. Bu da görürsünüz, biz çox vaxt gəlirik cüməyə qeyb gəlir tələm-tələsiyyə. Amma bəzi hallarda bu ibadətlərin mahiyyətindən biraz qafilik. Ona görə yaxşı olar ki, ibadətlərin fikrini oxumaq lazımdır. Çünki çox ibadətlər var ki, bizim də adiləşib. Onları edir, lakin onların o ibadət etdiyin zaman sənə hansı əcr var, onu fikirləşəndə daha çox həris olursan buna. Misal üçün, sən cümə namazdan desən ki, bəzən olur gecikirik, gec gəlir, lakin ilk vaxtdan gələndə gör nə qədər sahib var. Dəvə kəsmiş kimi, qurban kəsmiş kimi sən və yaxud ikinci saatında yenə sonra qoyun, sonra və s. Artıqda yumurta kimi. Lakin insan o mahiyyətdən varanda, bilən ki, mən bu ibadət edəndə mənim üçün nə var? Və yaxud ki, gecə yatanda, bilirsən ki, gecə yatanda sünnədə gəlir ki, sonuncu iki ayəni oxumaq, Bəqərə surəsinin son iki ayəsini oxumaq. Deyirsən ki, sünnədə gəlib oxuyuram, lakin sən fikirsən ki, niyə oxuyuram? Biraz bunun mahiyyətinə varsan, görürsən ki, hədisdə gəlib ki, o kişi ona kifayət edir. Kim oxuyarsa ona səhər qədər kifayətdir. Və yaxud ayət-i kürsündən yatmamışdan qabaq. Kim yatmamışdan qabaq, misal ayət-i kürsünü oxuyur. Biz də bu adiləşmə, ayət-i kürsünü oxuyuruq. Lakin baxanda ki, oxuyuruq, bunun nə faydası var? Görürük ki, Allah Tala bir mələk indirir və mələk onu sabaha qədər qorur. Görürsən ki, faydası var. Onda daha çox həris olursan, sən qoy, bilmirəmsə, qoy ayət-i kürsünü öyrənim. Və yaxud Bəqərə surəsinin son iki ayəsini bilmirəmsə, qoy onu öyrənim. Eləcə də başqa bir hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, kim gün ərzində 100 dəfə Subhanallahi və bihamdihi deyərsə, dəniz köpüyü qədər günahlar da olsa Allah onu bağışlayacaq. 100 dəfə Subhanallahi və bihamdihi. Çoxumuz bəlkə də bunu demirik. Və səhər axşam zikirlərində də var. Lakin bunu gün ərzində 100 dəfə sən desən, sənin dəniz köpüyü qədər günahların da olsa Allah onu günahlar sən bu zikirlərlə bağışlayacaq. Yəni bu zikirlər, bu dualar, bu ibadətlər, hətta dəstəmaz belə bu cür günahlar üçün, kiçik günahlar üçün kəffarədir. Həmçinin başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, dəstəmazı gözəl şəkildə almaq, yəni çətin anlarda, yəni soyuq halda, bilirsə ki, soyuq olanda biraz adama əziyyətdir, isti su axtarsan və s.
Lakin deyir, kim bu halda gözəl şəkildə dəstəmaz alarsa, kamil şəkildə. Yəni, isbəğli vudu deyəndə, bir var dəstəmaz alma, bir dəfə isbəğli vudu. İsbəğli vudu odur ki, sən dəstəmazı kamil şəkildə alırsan. Bilirik ki, bir dəfə yumaq hər hansı bir əzanı vacibdir. Lakin üç dəfə yusan, bu artıq lab kamil olandır. Və kim ki, deyir, belə bir halda, soğuk bir halında, çətin olan bir halda, kamil şəkildə dəstəmaz alarsa, yəni bütün əzalarının hamısını kamil şəkildə üç dəfə yuyarsa, və eləcə də deyir, məscidlərə getmək, məscidlərə doğru getmək, namaz, ibadət üçün və deyir, bir namazdan digər namaza kimi deyir, gözləmək deyir, bu deyir, günahları yuyub aparır. Həm də, yəni, gör nə qədər dinimiz kamildir ki, bu qədər, yəni belə baxanda az bir əməl eləyirsən, lakin bunun üzərində gör nə qədər savablar var. Bir dənə dəstəmaz aldın, kamil şəkildə bütün əzalarına günahların tökülür. Belə baxanda adi bir şeydir, səndən bir dəqiqə, iki dəqiqə vaxt aparmır. Lakin Allah təala bunu sənin kiçik günahları bağışlayır. Sözü ki, böyük günahlar dediyimiz kimi tövbəyə ehtiyac var. Və yaxud da ki, başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, mən səmə Ramazan imanən və ihtisabın qufrə ləhu mə təqəddəmə mindir bi. Kim Ramazan ayını, Ramazanı imanla və savabını Allahdan umaraq tutarsa, keçirərsə, keçmiş günahları bağışlanır. 30 gündür. 30 gün imanla və savabını Allahdan istəyərək oruç dursan, keçmiş günahların bağışlanır. Bu bizim dinimizin kamilliyidir, elhamdülillah. Lakin çox insanlar bundan qafildir. Və nə qədər xeyirdə məhrum olduqlarından bixəbərdirlər. Ona görə insanları dəvət edəndə çalışın bu üsuldan istifadə edin. Çünki dəvətçilər, məsələn, sən kimsə dəvət edəndə bağışlanır onun halına. Necə ki, alimlər qeyd edirlər. Elə insan var ki, sən onunla gərək gözəl, yəni, hikmətlə danışmalısın. Bir az danışırsan, qəbul edir. Yəni, bu adamda, deyək ki, inatkarlıq yoxdur. Lakin elə qisim insanlar var ki, sən onunla gözəl mövzə verilməlisin. Necə ki, bu ayəyə görə deyirlər, O duu ilə səbil Rabbikə bil hikməti vəl məv'udətlə həsənə və cədilhu billəti əhsən. Deyir, Allahın yolunu hikmətlə, gözəl mövzə ilə, gözəl söhbət eləməklə və gözəl şəkildə mücadilə etməklə, yəni mübahisə etməklə insanlar Allahın yoluna dəvət edir. Sən də elə insan var, hikmətlə başladın, bu cür xeyirli şeylər danışandı ona, həmən qəbul edir, yəni nə gözəl dinimiz var, subhanallah, mən uzağım ki, bizimlə. Çünki nə qədər şeydən mən məhrumam. Və bu şeylərdən istifadə etmək lazım dəvət əsnasında. Sözsüz ki, birində tövhid dolu şək yox, tövhidi başa salırsan. Başa salandan sonra görürsən ki, bunda biraz ehməl var da bəzi ibadətlə, namaz qılmaq, qılacam, oruc tutacam inşallah, belə elə. Lakin o sənə sanılıb başa salan qardaşım, sənin adi dəstəmazda gör nə qədər faydalar var. Sən bir dənə dəstəmaz alsan, Allah sənə bu qədər günahları bağışlayır. Onda cəhsusdan deyir, fikirləşəcək doğrudan bir adi dəstəmazla gör, mənim bu qədər günahım bağışlanırsa, işte günahlarım. Görün də mən namaz qılsam nə olacaq? Görün də mən oruc tutsam, mənim nə qədər günahlarım bağışlanacaq? Görün də mən həccə getsəm, ümrəyə getsəm, ya sədaqə versəm, zəkat versəm, yaxşı bir əməl etsəm, hər bir salih əməl ümumiyyətlə günahları silir, aparır. Lakin xüsusi olaraq hansı hər hansı bir əməlləri sonra zikr edəndə, ibadətlər deyir ki, subhanallah, oradan mən bu ibadətlərdən məhrumam. Öz-özünə fikirləşib tədəbbür edə bilər ki, doğrudan da lazımdır, biz müsəlmanıq. Və hər gün günahkara, günahların bağışlanmasını istəyirəmsə, bu əməlləri etsəm adi əməllərdir. Lakin kimi Allah müvəffəq edibsə, onun üçün asandır. Lakin kimi Allah müvəffəq edəməyibsə, onun üçün çətindir, bu şey ümumiyyət eləyə bilmir. Onun ki, dəvət üsullarındandır ki, bu cür gözəl şəkildə onlara başa sə bilərsən, İslamın gözəlliklərini danış, onda rəğbət oyansın bu dinə. Görürsün ki, necə gözəl bir dinin, yəni dinə mənsub olan bir insan, o zaman onda biraz özü fikirləşib Allaha qayıda bilər. Həmçinin Qədr gecəsi, Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, kimdir Qədr gecəsini imanla və savabını Allahdan umaraq keçirərsə, Allah təala onun keçmiş günahlarını bağışlayar. Eləcə də Arafa günü, Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, ümid edirəm ki, Arafa gününün orucu bir il öncəki və sonraki günahlar üçün kəffarədir. Və Aşura günü orucu haqqında soruşanda deyir ki, Aşura günü də bir il keçmiş günahlar üçün kəffarədir. Yəni, bir gün tutursan, Ərafa günü bir gün və ya öncə və sonra birləşdirirsən, Aşura günündəki orucu tutursan, gör nə qədər günahlar üçün kəffarədir. Özün fikirləşəndə ki, öz halıqı ki, mən subhanallah, bu il necə keçirdim? Nə qədər günahlarım oldu, əməllərimdə bu qədər xələl var, nə bilim, ibadətlərdə biraz naqisliklərim oldu, və ya günaha meyilli oldum, filan-filan işləyə gördüm. Özün-özün mühasib edirsən, kim özünü hesaba çəkərsə, qiyamət günü onun hesabı yüngül olacaq. Onun ki, bu dünyada özünü hesaba çəkirsən. Və baxanda ki, sən yəni, ümumiyyətlə yaşamışsan bu həyatında, bu necə vaxtda, hansı günahlarını eləmiş, hər kəs öz nəfsindən bələddir. Və oruç durursan, görürsən ki, əlhəm də bu günahlar üçün kəffarədir. Və bununla sevinirsən, sən ki, əlhəm nə gözəl dinimiz var. Həmçinin başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem kim ki, deyir, Allahın evini həcc eləyərsə, yoldaşdan yaxınlaşmadan və fasiqlik etmədən, ya söhüş söymədən, dalaşmadan,
həcc edərsə, anasından dolmuş kimi olur. Anasından dolmuş kimi qayıdar. Başqa hədisdə deyir ki, cənnətdən başqa onun üçün heç bir cəzası yoxdur. Görünə qədər günahlar üçün kəffarədir. Bir dənə həcc edirsən, imanla, savabını Allahdan umaraq, mübahisə etmədən, dalaşmadan, qadına yaxınlaşmadan Allah Taala sənin keçmiş bütün günahları bağışlayır. Anadan dolmuş kimi elə bir günahsız olursan. Və ya da ki, cəzası ancaq cənnət olur. Kim məğrur həcc edərsə, yəni doğru dürüst, ancaq cəzası nədir? Cənnətdir. Bundan gözəl nə ola bilər? Ona görə bəzi insanlar kimdə ki, mal var, gərək həcc etməyə həris olsun. Sənə fürsətdə Allah Taala sənə malı niyə verir, qardaş? Allah Subhanahu wa Taala sənə bu malı verir ki, Allahın yolunda xərcləyəsən. Sənə vacib olan nədir? Ən az vacib olan şeyləri elə gəlir. Həcdir, etməlisən, sənin boynunda fərzdir. Həcc edirsən, əlhamdülillah, həm sağ qazanırsan, həm Allah yolunda pul xərcləyirsən, həmçə günahların bağışlan, bundan gözəl nə ola bilər? Qiyamət günü buna görə sorumlu olmayacaq. Sənə vacib olan bir dəfə, bir dəfə həcc verilə, sonra indi özün bilərsən. Sözü ki, artıq eləsən, lap yaxşı, indi eləmirsən, sonucə vacib olanı elə gəlir. Elə qardaşlar var, ümumiyyətlə, vacib olanı eləmir. İllərlə pul yığır, amma həcc eləmir. Pulu var, bir hər şey bəhanə gəl, həcc eləmir. Ona görə, gör necə bir xeyirdən məhrumdur. Hələ bu namaz qılanmaz. Elə adam var, ümumiyyətlə, dindən əsər əlamət yoxdur. Bu şeylərdə məhrum. Lakin namaz qılanlar belə şeylərdə, onlarda xəlal olanda biraz adama yəni, ağrı gəlir ki, nəyə görə, yəni, onun mükəmməl olub gəlir, həcc eləmir. Gör nə qədər xeyirdən məhrumdur. Və cəmaat namazlarına gəlmir. Hər addım addıma görə sənə savab var, bizə hədisdə gəlir. Və hər addım addıma görə səndən bir günah silinir. Və Allah qatın dərəcən qalxar. Bundan gözəl nə ola bilər? Qul üçün Allahın yanında dərəcəsinin qalxmasından gözəl heç nə yoxdur Allah. İnsanlar içində nə qədər hörmətli olsan da, nə qədər şəhənin uca olsa da səni tərifləsələr, qardaş bu hörmətin, bu şəhənin, bu tərifin sənə heç bir faydası yoxdur. Allah səndən razı olmayandan sonra, vallahi bütün cümlə aləm səndən razı olsa, heç bir faydası yoxdur. Nə xeyri var sənə? Qiyamət üçün Allah sənə qəzəblənəcəksə, bu hörmətin, bu şəhənin tərifin sənə nə faydası var? Amma onun əksi olaraq, qoy insanlar səndən narazı qalsın. Desinlər ki, bu belədir, bu belədir, elədir. Fikir vermirsin onlara. Lakin Allah Taala səndən razıdırsa və sən Allahın razını qazanmaq üçün Allah ibadət edirsən, Allahın vacib buyurduğu əməllər yerinə yetirirsən, insanların qınanmağına baxmırsansa, Allahın razılığı sənə kifayət edir. Qoy səndən narazı qalsalar. Bu da ixlasın əlamətidir. Bu da ixlasın əlamətidir. Yoxsa sən insanların rəyini fikirləşsən ki, mənə belə deyərlər, biraz saxtalıq saldın, mənə deyərlər, biraz belə, biraz çalvar, biraz uzadan və ya başqa bəhanədə gəl, cüməyə getsən, mənə deyərsən, belə elə, işdən qovarlar və s. İnsanların fikrini oturub dursan, qardaş, Allahı qəzəbləndirsən, vallahi sonda insanlar da səndən narazı qalacaq və Allah subhanahu wa ta'ala sənə qəzəblənəcək. Bizə hədisdə gəlir. Lakin sən Allahın razını qazanmaq üçün çalışsan, Allah Taala səndən razı qalacaq və sonda elə eləyəcək ki, səndən narazı qalanlar da səndən razı qalacaq. Vallahi bunun dəfələrlə şahidi olmuş. Nə qədər qardaşlar var. Özlərindən soruşa bilərsiniz. Tədrisə başlayanda müəyyən əməllər onu etmək istəyəndə ya valideynlər tərəfindən və qohum-əqraba tərəfindən biraz təzyiqə məruz qalırlar. İndi bunlar üçün təzə bir şeydir. Yəni, deyirlər ki, bu adını vəhabiliyə qoydular və s. Deyirlər ki, oğlumuz azdır, o yan, bu yan. Biraz o qohum-əqraba qınır, o gəl qapısında, abla, sən nə olur, o belə, ay, sən nə olur, belə. Qonum qonuşu, bir tərəfdən qohum-əqraba görürsən ki, ibadəti naqisləşir. Biraz zəifləyir. Amma o fikirləri fikir verməsə, Allaha razı salmaq üçün çalışsa, sonda insanlar ondan razı qalacaq. Bunu çox qardaşlar özlərində bəlkə görürlər. Çox qardaş bunu özünə hiss edir. Vallahi indi bahs nəsəsi var, danışırdı qardaş. Vallahi əvvəl problem var idi. Lakin indi əlhamdülillah hamısına mehribanam qardaş. Niyə? Çünki Allaha razı salmaq üçün insanların qınağına fikir vermədi. Tək fikir Allaha razı salmaq idi. Allaha razı saldı. Qəlblər Allahın barmaqları arasında deyilmi qardaşım? Qəlblər Allahın iki barmaq arasında. Sən Allaha razı sal. Qardaş, o insanları Allah səndən razı salacaq da. Amma sən Allaha qəzəbləndirsən. Vallahi o insanlar sonda səndən razı qalmayacaq. Çünki insanların belə deyək də, səndən istəyir müvəqqəti, sənin hər hansı bir məsləhət nəyəsə görə sənin əlaqə qura bilər, işdir, dostluqdur, qohum əqraba. Bu şeylər kəsiləndən sonra səndən sonra narazı qalırlar. Biraz xətrinə dəysən, bütün elədiyin yaxşılıqlar başına qalxacaq, sən mənə iş eləməmsən. Lakin sən Allaha razı salsan, sonda onda səndən razı qalacaqdır. Onun qeyd ilk öncə Allaha razı salmaq lazımdır. Və Allahın bizə verdiyi bu nemətlərdən istifadə eləmək lazımdır. Həmçinin başqa bir hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, bir kişinin evində, ailəsində, malında, övladında olan fitnənin kəffarəsi namaz qılmaq, oruç tutmaq, sədaqə vermək
yaxşılığa əmr etmək pislikdən çəkindirməkdir. Yəni bu nə deməkdir? Kişinin evində, ailəsində, malında olan fitnə. Yəni ki, insan ola bilər ki, ailədə biraz ədalətsiz olsun. Deyək ki, bir oğluna artıq alsın və ya hər hansı bir zövcəsinə ağır bir söz deyə bilər, hisslənə bilər, hər şey ola bilər və uşağına bir söz deyə bilər və ya malında biraz xələl ola bilər, nəsə bir qarışa bilər malında və yaxud da ki, yəni öz ibadətlərində də hər hansı xələl ola bilər. Lakin bu şeyləri kəffarəsi nədir? Bu kəffarəsi namaz qılmaqdır. Allah çox səcdə edirsən. Həmçə oruç tutmaqdır. İstər fərz, istər nafilə oruclar olsun. Eləcə də sədaqə verməkdir. Bu hansı kəffarədir günahlar üçün, xətalar üçün. Eləcə də yaxşılığa əmr etmək, pislikdən çəkindirmək. Bu da ki, bu cür şeylər üçün kəffarədir. Eləcə də Peyğəmbər sallallahu əleyhi və səlləm başqa hədisdə deyir ki, düzdür, bu indi bizim vaxtda yoxdur bu. Kim ki bir qul azad edərsə, mömin bir qul azad edərsə, yəni o azad etdiyi hər azad etdiyi qulun hər əzasına görə bunun da əzalarını Allah cəhənnəm odundan qoruyacaq. Qul azad edib bir qul. İndi bizdə o yoxdur. Lakin buna görə əcri var. Azad etdiyi o qulun hər əzasının müqabilində bunun da əzalarını Allah cəhənnəm odundan qoruyur. Və yaxud ki başqa bir hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, sədaqə xətaları söndürür, necə ki su odu söndürdüyü kimi. Yəni xətaları yuyub aparır, necə ki su odu söndürdüyü kimi. Və sədaqə də qardaş, sədaqə vermək doğrudan əfzəl bir ibadətlərdən biridir. Və hər bir müsəlman üçün xeyirlidir. Həm Allah qatında, axirət baxımından, həm də bu dünyada da nə qədər xeyri var. Məsələn, hədisdə gəlir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, xəstələrinizi sədaqə verməklə sağalır, müalicə edir. Yəni sədaqə verəcəm nə olacaq? Heç sədaqə verirsən Allah xəstələrə şəfa verir. Sədaqə verirsən Allah təala malını artırır, malına bərəkət verir. Adi zəkat sözü. Zəkat sözünün lüğəti mənasına baxsan, nə deməkdir? Ənnəmə və ziyad, artır. Artım, ziyadə demək. Bu, bunun lüğəti mənasıdır. Lakin sən zəkat verirsən, Allah təala sənin malını təmizləyir. Sənin malına bərəkət verir. Malın da zarmır. Bəzən qorxur, zəkat verir. Fikirləşir ki, mənim bu qədər pulum var. 40 də 1-nə və 2-də 5% versən, bu qədər az olar, 10 min getdi. Daha fikirləşmək, 10 min gedirsə, vallahi Allah təala qatını verəcək. Artırılması nə verir? Onu qorxmaq lazımdır. Allah ki, onda nə xərcləyirsənsə, Allah təala mükafatını qat qat artıq verəcək. Malından da heç nazaran deyil. Həmçinin qardaşlar, o səbəblərdən biri də, günahlar yuyub aparan, onun üçün kəffarə olan səbəblərdən biri nədir? Möminlərin möminlər üçün etdiyi dua. Bir mömin digər bir möminə dua eləyərsə, bu da günahlar üçün kəffarədir. Misal üçün, hədisdə gəlir ki, Ayşə anamızın hədisində, eləcə də Ənəs ibn Məlikin hədisində, Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, kim ki deyir, elə bir meyit yoxdur, yəni bir ölü yoxdur ki, onun cənazəsində Allaha şərik qoşmayan 40 kişi olsun, Allahdan o kəslər onun üçün qiyamət şəfaət eləməsin. 40 nəfər müvahid Allaha şərik qoşmayan kişi bir cənazədə iştirak eləyərsə, o ölmüş müsəlman qardaşı üçün dua eləyərsə, onlar qiyamət onun şəfaəti olacaq. Bu da bunun faydası, həm də günahları üçün bağışlanma və möminlərin şəfaətini Allahdan inşallah qəbul edəcək. Və yaxud başqa yəsə 100 kişiyə çatarsın. Və bu da onu göstərir ki, bir mömin digər möminə dua eləmə. Eləcə də sən bir qardaşa dua elədiyin zaman ondan sənin də payın var. Çünki mələklər sənə də deyirlər, sənin üçün də olsun və sənə də. Onun qədər bəzi alimlər qeyd edirlər ki, kimin ki, misal üçün bir ehtiyacı varsa, sözü ki, birinci sözü ki, Allahın razını qazanmaqdır, yəni möminlərə fayda verməkdir. Duada da bir fayda var. Sən bir qardaşına dua eləyirsən, bəlkə Allah duanı qəbul elədi, onun bir hasatını Allah qala qaldırır. Və deyir, kimin ki bir hacəti olarsa, deyir alimlər dilləşir, kimsə bir hacəti olsa, qoy ondan o şeyi öz qardaşı üçün istəsin. Misal, sən nə istəyirsən Allah subhanət alanı? Misal, istəyir ki, Allah tala sənin xeyrə müvəffəq eləsin. Dua edirsən qardaşım, ya Rabbi, mənim filan qardaşımı xeyrə müvəffəq elə. Həcc eləmək istəyirsən, pulun yox. Deyirsən, ya Rabbi, filan qardaşlarım, müsəlmanları həccə müvəffəq elə. Ondan sənin də payın var. Çünki mələklər sənin üçün də amin deyirlər, bəlkə sənin üçün də olsun deyirlər. Və ya bir xəstən var, şəfa tapmağını istəyirsən. Və bilirsən ki, sənin bir dostun var, bir müsəlman qardaşın var, xəstəsi var. Dua etsən, ya Rabbi, onun xəstəsinə şəfa ver. Sənə də mələklər amin deyirlər. Deyirlər ki, sənin üçün də olsun, sənin xəstən də şəfa olsun, sənin üçün də şəfa olsun. Görürsən, bir möminin digər möminə dua eləməsi nə qədər faydalıdır. Onun üçün möminlər gəlir həmişə bir-birinə dua eləsinlər. Möminlər bu da qardaşlığın əlamətidir. Bu da imanın əlamətlərindən biridir. Daha sonra qardaşlar, yəni bu günahlar üçün, günahların yuyulma səbəblərindən biri də Peyğəmbər sallallahu aleyhi və səlləmin qiyamət günümüzə şəfaətçilik eləməsidir. Bu da mütəvatir gəlir, hamınız bilirsiniz. Qiyamət günü Peyğəmbər sallallahu aleyhi və səlləm də öz ümmət üçün şəfaətçilik eləyəcək. Və deyir ki, hər bir Peyğəmbərin bir müstəcəb duası var idi.
Mən isə bu müstəcəb duamı saxladım. Yəni duadır. Onu eləsə istəyəcək, istəsə Allah verəcək. Bir hər bir peyğəmbərin bir müstəcəb duası var idi. Mən də onu qiyamət gününə saxladım. Yəni qiyamət günü peyğəmbər sallallahu əleyhi və səlləm bu ümmət üçün şəfaət edəcək. Dua edəcək ki, Allah Taala bu ümməti bağışlasın. Həmçinin peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, ümmətimin yarısının cənnətə girməsi ilə şəfaət arasında ixtiyar sahib olundum. Yəni peyğəmbər sallallahu əleyhi və səlləm ixtiyar verir. İstəyirsən ümmətimin yarısı cənnətə girsin, ya da sənə şəfaət verir, şəfaətçi eləsin. Peyğəmbər sallallahu əleyhi və səlləm şəfaəti seçdi. Yəni bu da onu göstərir ki, bu ümmətin yarısından çoxu da gedir. Yarısından çoxu da nə yarısından yarısı, ondan da artıq cənnətə gedir inşallah. Çünki seçim verdi peyğəmbər sallallahu əleyhi və səlləm. Allah təala seçim verir. Ya ümmətin yarısı cənnətə girəcək, ya da sənə şəfaət nemətini verir. Sən şəfaətçi olacaqsan ümmət üçün. Peyğəmbər sallallahu əleyhi və səlləm şəfaəti seçir. Bu da onu göstərir ki, inşallah ümmətin nəinki yarısı, ondan da əksəriyyəti cənnətə girəcək inşallah. Cənnət əhlinin də əksəriyyəti bu ümmətdən olacaq. Eləcə də bu günahlar üçün kəffarə olan əməllərdən əməl deyəndə ki, bir müsəlmanın başına bir şey, bir belə deyək, bir müsibət baş verərsə. Elə insan var ki, başına bir müsibət gəlir. Bu onun günahları üçün kəffarədir. Peyğəmbər sallallahu əleyhi və səlləm sən buyurur ki, yəni möminin başına hər bir gələn müsibət, qəm, kədər, əziyyət, hətta deyir, ayağına batan tikan deyir, onunla deyir, onun üçün kəffarədir. Əlhamdülillah, bir adamın ayağına tikan batır, müsəlmandır, sözü ki, mömin olma şərti ilə, kafirin ayağına nə batır batsın. Lakin möminin ayağına bir tikan da batsa belə, bu onun günahı üçün kəffarədir. Yəni bu da onu göstərir ki, bax, ey müsəlman, ey mömin, sənin Allah qatında necə böyük dəyərin var. Vallahi bunu biraz düşünəndə fikirləşəndirsən ki, subhanallah, mən nə qədər yəni, Allaha qarşı yəni, zalim bir qulam, yəni ibadətlərdə naqisliyim var, günahlara meyilliyim, nəfsim şəhvətlərlə, şübhələrlə doludur. Biraz özün özü fikirləşəndə və sənin dəyərin, özün Allah qatında necə böyük bir dəyər olduğunu bilsən, bu nəfsi tərbiyələndirmə yollarından biridir. Sən onda Allah asilini azalar, salih əməlləri olan şövqün də, rəğbətin də artar. Lakin bu şeylə fikirləşməyəndə, sən bunu düşünməyəndə insanda üsyan artır. Lakin sən görürsən, subhanallah, bu ümmət ən xeyirli ümmətdir. Allah qatında ən dəyərli ümmətdir. Bir mömin ayağına tikan batır, bununla Allah onun günahlarını bağışlayır. Bu da onu göstərir ki, sənin Allah qatında dəyərin var. Lakin bunu həyata keçirmək lazımdır, bunu dəyərləndirmək lazımdır. Onun ki, Allaha çoxlu şükür etmək, Allaha çoxlu həmd etmək və şükürün də həmd əlamətlərinə də ibadət eləmək. Qurubur, əlhamdülillah və ya Allah şükür olsun deməklə iş gəlmir. Onu göstərmək lazımdır. İstəyir əməllərində olsun, istəyir əxlaqında və insanlarla müamələndə. Sən bunu bir üzə verib göstərməlisin. Həmçinin qardaşlar, Şeyx Rüsam Teymiyyə bəzi şeylər qeyd edir. Məsələn, o kəfarələrdən biri nədir ki, qəbir. Qəbirdəki hal, yəni qəbirdə insan qəbir sıxıntısı var. Bu hamı olacaq. Belə bir sıxıntıdır, sıxılacaq yəni. O, qəbir soru, sualı deyir. Bu da günahlar üçün deyir, kəfarədir. Həmçinin qiyamət günü halları. İnsan bilirsiniz ki, qiyamət günü, yəni qiyamət halı, əhvalları çox çətindir. Yəni, ərasatda olacaqsan, günəş biraz da yaxın olacaq. Yəni, elə insan olacaq ki, onun sorusu çox uzun olacaq. Qəm, qüssə, kədər, günahlar yadıba düşür, hər şey qabağında. Fikirləşən ki, mənim halım nə olacaq? Və deyir, bu cür fikirlər, bu əhvallar deyil, günahlar üçün kəffarədir. Yəni, çox güman ki, deyir, buna dəlil inşallah tapmadım mən. Belə araşdırdım, gördüm ki, buna dəlil yoxdur. Lakin bunu alimlər deyirlər ki, bu ola bilsin ümumi şeyin müsibətlərlə. Yəni, insanın başına bir şey gələrsə, günah üçün kəffarədir. Bu da bir müsibət kimi bir şeydir. Yəni, sən qəm kədər qüssə içindəsən, qiyamət günü, günahlar yadıba düşüb, Allahın hüzuruna cavab verəcəksən, bu ağır bir şeydir. Ən böyük məqamlardan biri, ən əzəmətli məqamdır. Dünyada iki əzəmətli məqam var. Biri qiyamət günü, ahirətdə Allahın qarşısında durduğun məqam, ikinci namazda durduğun məqam. Allahın qarşısında durursan, namaz qılırsan. Bu da ən əzəmətli məqamdır. Dünyada namazdır, ahirətdə Allahın qarşısında hesab çəkməkdir. Onun insan bunu fikirləşəndə çox çətindir. Ona görə deyirlər ki, ola bilsin deyir, buna görə Şeyx Hüsam Teymi deyir ki, yəni bu ümumi dəlillərə görə onlar da deyir, günah üçün deyir, günahlar üçün kəffarədir. Daha sonra, yəni bunları biləndən sonra qardaşlar, insan fikirləşir ki, ola bilsin, bəzi hallar, bəzi insanlarda olur bu. Yəni o qədər yəni, günah eləyəndə və ya günaha meyil düşəndə fikirləşir ki, Allah Taala məndən qəbul eləməyəcək. Və üsyanı daha da artır. Ruhdan düşür, Allahın rəhmətindən üzərini üzür.
günaha meyil edir, günahdan dönmür, axırda da Allah qorusun, ümumiyyətlə namazı da, din namazı hər şey atır. Yəni, hər bir insan bilməlidir ki, Allah Taala bütün günahları bağışlayır. Əgər sən Allaha səmimi qəlblə tövbə eləyərsənsə, çoxlu istiğfar eləsən, Allah Taala sənin günahları bağışlayacaq. Kim olursan ol, nə günah işləsən də, Allah Taala bağışlayacaq, lakin səmimi olmaq lazımdır. Misal üçün, o bizdən əvvəlki ümmətlərdə 99 kişini öldürən hədisini bilirsiniz. Bu adam 99 nəfəri öldürür və fikirləşir ki, qeym kimdən sonra tövbə eləmək istəyir. Ona deyirlər ki, get filan rahibin yanına. Get ona deyirlər, o sənə başa salacaq, eləmək lazımdır. Gedib o rahibdən soruşanda ki, mən 99 insanı öldürmüşəm. Allah Taala məni bağışlayacaq mı? Rahib deyir ki, xeyr, Allah səni bağışlamayacaq, vurub bunu öldürür. Olur 100. Sonra deyirlər ki, yox, sən get. Yəni, insanlar səhəsində ən alim bir insan var, ged onun yanına. Bax, fikir verin, birincidə rahibin yanına gedir, yəni abidin yanına. İbadət edən bir insandır. İkincidə deyirlər ki, ged filan alim var, yəni yer üzündə ən sağlıqlı insandır, ən alim insandır, ged onun yanına. O sənə deyəcək. Gedir ondan soruşanda ki, Allah Taala mənim günahlarımı bağışlayacaq, mən 99-100 kişini öldürmüşəm, deyir, bəli, bağışlayacaq. Və sonda tövbə edir və deyir ki, ona başlayacaq, sən deyir, yaşadığın yeri tərk elə. Çünki yaşadığı yer günahkarların dolu olan bir yerdir. Deyir, sən get filan bölgəyə get, onlar hamı salihlərdir, get onların içində yaşa bunu. Və bu da bilirsiniz, ya yolda gedəndə dünyasını dəyişir. Sonra əzab mələkləri ilə rəhmət mələkləri gəlib onun canını almaq istəyəndə, baxıb görürlər ki, yəni bu mübahisə edir, hansı alacaq onun canını, rəhmət mələkləri alacaq, yoxsa əzab mələkləri. Əzab mələkləri deyir ki, bu qədər adam öldürüb, buna bağışlama yoxdur, rəhmət mələkləri isə əksin deyəndə, Allah Taala başqa bir mələk göndərir insan cildində. O da deyir ki, ölçün. Baxın gün hara daha yaxındır. Hədisə bilirsiniz. Və baxırlar ki, yəni salihlər olan yerə getdiyi məsafə daha yaxındır və ona da Allah Taala onu bağışlayır. Ona rəhm edir. Və rəhmət mələkləri onu canlandırır. Bu hədisi onu göstərək qardaşlar, sən nə günahkar sahibi olsan da 99-100 kişini öldürmək zarafat bir şey deyil. Böyük günahdır. Adam öldürmək, Allahın haram etdiyi nəfsi öldürmək böyük günahlardandır. Lakin bu hədisdən fayda odur ki, İnsan nə qədər günahkar olsa da Allah da onun tövbəsini qəbul edir. Əgər səmimi qəlbinlə Allah tövbə etsə, Allah qəbul edəcək. Və daha sonra faydalıdan bir də odur ki, qardaşlar. Bax, görürsün, o birincidə getdi abidi öldürdü. Çünki getdi abiddən, rahibdən soruşdu. İkincidə alimdən soruşan daha doğrusunu göstərdi. Ona görə baxsan, iki fitnə zamanında da fitnələrdə də vardır. Çalışın, nə sualınız olsa, nə isə araşdırma istəyəndə, abid öz yerində, indi Allah onu müvəffəq edib, ibadət edir. Salih insandır. Lakin dini məsələlərdə abidlərdən yox, alimlərdən soruşmaq lazımdır. Bu gün də baxırsan, hər hansı bir fitnə olur olsun, nə olur olsun, istəyir təkfir fitnəsi olsun, istəyir bu təzə fitnələr olsun. Baxırsan ki, bu şeylər ən çox müzakirə edən kimlərdir? Belə deyək də bizim abid qardaşlarımızdır, abidlər. İndi abid demək olarsa. Bax, bununla görə nə qədər fitnələr yaranır? Ancaq bunlar müzakirə, ən çox bunlar müzakirə edir. Falan kəs belə dedi, o belə dedi, başlayır, öz anda müzakirə edirlər, başlayırlar qaydalar tətbiq edirlər, filan, alim belədir, filan, sən abid adamsan, sən bu işdən başın çıxmır, qardaşım, get özünlə məşğul, öz ibadətini artır, öz günahların üzrünə ağla gələn, sənin bu işlərin nə işin var? Lakin bunu elm əhlindən soruşanda görürsən ki, faydası daha çox olur. Və həmsə hər adamdan soruşmazlar, kim olur olsun. Və xüsusilə bu vaxtda görürsən ki, qardaşlar arasında söz-söhbət çoxdur, narazılıqlar var, qardaşlar. Ona görə bu məsələ gəlib hər adamdan soruşmaq lazımdır. Kimisə görsən ki, fitnəyə meyillidir, elm tələbəsi onu laf istəyir, kim olur olsun. Görsən ki, səninlə hər hansı bir qardaşın bu söhbətlərlə aramızda parçalama yaranırsa, qəlbləriniz bir-birinə ayrılırsa, bilin ki, bu fitnədir. Vallahi burada xeyir olunuz. Əqidəmiz bir, mənhəcimiz bir. Hər hansı bir məsələdə ixtilaf edəm ki, tək sənə görə filan şeyxdə problem var, məndə yoxdur. Heç kim öz cibindən danışmır ki, hamısı nəyəsə əsaslan danışırdı, qardaş. Onun bu məsələlərdə görürsən ki, bizim abid qardaşlarımız daha çox danışır və aralarında problem daha çoxdur. Sonunda Allahdan istəyirəm ki, Allah Taala bizləri xeyirə müvəffəq eləsin. Allah Subhanahu Taala bizim günahlarımızı bağışlasın. Və o əməllər var ki, günahlar üçün kəffarədir. Allah Taala bizi o əməllərə müvəffəq eləsin. Və qeyd etdiyim kimi arkadaşlar, dəvət metodunda, dəvətdə də bu şeylərdən istifadə edin. İslamı sevdirmək lazımdır. Sonra yerli camat. Görürsən ki, insanların camatı bizə qarşı biraz fikirləri başqa cürdür. Amma əlhəmdə neçə illər artıq bu dəvət gedir, insanlar əlhəmdə yəni alışırlar buna.
Lakin dəvət metodlarına, dəvətdə istifadə etdiyin yollardan bax belə bir şeylər olsun. İslamda olan özəllikləri onları başa salın. Deyin, bax, bizim gözəl dinimiz var, bax, dinimizə belə belə şeylər var. Tək sən ancaq ona tövhid dedin, çox gözəl, qəbul elədi. Lakin o tövhidi qəbul, namazda var axı, namazı qılmayacaq. Namazı anlat, namazın gözəlliyi anlat, namazda olan faydaları, xeyirləri anlat. Adi gördüz, misal səhət, dəst namazı, nə qədər fayda var. Hər əzandan günahın tökülür. Üzrə görürsən, saqqalından günahların tökülür. Əllərini yorursan, parmağın arasından günahların tökülür. Ayaqlarını yorursan, günahların tökülür. Yəni bu əzalarla biz günah eləməmişik, eləmişik, əlbəttə eləmişik. Gözlərimiz haram görür, haram yerlərə getmişik, əllərimizlə nə qədər günahlarımız var. Amma dəstəmaz alırsan, Allah da bu kiçik günahlara bağışlayır. Sən bu İslamın bu gözəlliklərini ona başa salanda, onda bu dinə rəğbət artacaq. Və həqiqətən necə gözəl bir kamil dinə mənsub olduğunu başa düşəcək. Bu da dəvətdə mühümdür. Həm rəhmətlə, hikmətlə, gözəl möizə ilə, gözəl şəkildə mübahisə eləməklə Allahın dininə dəvət edin. Və Allah biz ancaq xeyirli olanı dəvət edirik. Bu İslam dini ən xeyirli dindir. Və bu ümmət də Allahın yanında necə ki Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, bu ümmət Allah yanında ən fəxrli və ən hörmətli ümmətdir. Və bunu sən o insana deyəndə doğrudan öz dəyərini, Allah qatda onun dəyərini başa düşəcək və Allaha daha çox yaxınlaşacaq, sən də xeyir tapasın, o da xeyir tapacaq. Etdiyi hər əməllərdə sənə də pay var. Dəvətdə usanmaq lazım deyil. Sənin əlinlə kimsə hidayət olunsa, təsəvvür et, etdiyi hər bir əməllərdə sənə də pay var. Heç bir üzrün savabından da azalmayacaq. Və bundan gözəl nə ola bilər? Bu da dinimizin bir özəlliyi. Namaza dəvət verirsən, hər namazından sənə savab var. Quran oxumağı öyrətdin, bir dənə Allahın kitabına bir dənə hərf öyrətsən və hər dəfə Quran oxuduğu zaman sənə də savab var. Oruc öyrətdin, sənə savab var. Səbəb oldun, həccə getdi, zəkat verdi və yaxud da ki, namazlarını artırdı, elm öyrəndi, sənə də savab var. Bundan gözəl nə ola bilər? Və sonunda istəyirəm ki, Allah bizi bütün xeyirlər müvəffəq eləsin. Allah subhanda bizi şərdən, əhlindən, günahlardan qorusun. Və sallallahu və səlləm alə nəbiyyinə Muhammed və alə alihi və sahbihi əcməin.